izləyicilər, bu Göygöl rayonuna Göygöl rayonunun ərazisində olan yoldur, Hacı kənd yoludur. Göygöl, Gəncə Göygöl yolu. Demək baxın, bura neçə ildir bu yol bu vəziyyətdədir. Bunu Arif Seydov Göygöl rayonu izabatçısı Arif Seydovun bu yuxarıları aldadı, prezident aparatını aldadı. Ölkə rəhbərini, ölkə prezidenti aldadır ki, mən yol çəkilişləri edirəm, yol çəkilişi edirəm, yol çəkirəm. Oradan vəsait ayrılır. Bu da həmin vəsait neçə illərdir yerin. Bir də eşidibdir ki, cənab nazir gəlir, Vilayət Eyvazov, Daxili İşlər naziri gəlir bu bölgəyə. Bunun tez bazar bunlar arayağa düşüblər ki, burdan yollarda göyəndə iş gedir. Cənab nazir gəlində görürsün, Kəbbay iş gedir yollarda. Bunlar iş görürlər. Amma hansı ki, neçə illərdir bu yollar bu vəziyyətdədir. Hal-hazırda baxırsınız, göyəndə iş gedir. Baxın, hansı ki, bu Göygöl rayonun ərazisidir. Bu da iqamətgahdır. Onun qarşısıdır, baxın. Bu, ölkə başçısını aldatmaq deməkdir. O, Arif Seydovun əməlləridir, baxın.